Yeni bir gündən hər kəsə salam. Necəsiz xanımlar? İnşallah ki, yaxşısınız. Səhər açıldı. Bir stəkan çay içim dedim. Paltarları qoymuşam yuyulmaya. Keçim əti dedim doğrayım, hazırlayım. Bunları ayırım. Ən sevmədiyim yeri. Sümüklər xınç-xınç olubdu. Bütün ətə qarışıb. Ən sevmədiyim. Baxın. Üstü də dolu sümükdür. Havanın gözəlliyinə baxın. Yaxşı boş adam istəyir çıxsın, gəlsin. Çox gözəl gün çıxıbdı. Ona görə ən sevdiyim fəsil yazdı da. Baxsan ağaclar çiçəkləyir, yarpaqlayır, quşlar ötür. Daha nə olsun? Əti doğradım, qərar verdim axşama yarpaq dolması edəcəm. Köhnə yarpağım var, gözünə də biraz təzə yarpaqdan atıram, dadını dəyişdirər. Qızlar, bu da keçən səfər kababdan qalan ətdir. Bir də balaca ətlər idi. Yoldaşım dedi, bunu kababa vursam, digər ətlərin yanında yanasıdır. Ona görə qoyduq, dedim verək yox, ataram soyuducuya. Qoymuşduq buzluğa. Ətin gözünə toyuq qatanda da ləzzətli olur. Bunu da bir manatlıq mağazadan almışdım, yadınızdadırsa. Belə salafanları da soyuducuya qoyanda qabların üzərinə keçirmək üçün. Neçə vaxt işlətmirdim. Elə ağlıma gəldi, dedim hələlik pişirmirəm, keçirim elə bunun altına eləli qoyum soyuducuya. Qoxusuz adı çəkməsin. Xır vaxtlar belə salata alışmışam. Bunu da biraz əlimdə əzişdirdim. Zubatiska ilə orasını deşdim. Kök, xiyar, pomidor, turşu xiyarı, bir də ki çahı. Bir də ki nar şərab, bir də ki bu limon suyu. Yaxşı gəlmir. Çox sıxmamışam əslində ona görə. Bəs eləyər yəqin ki. Yazdı bu salatın yeri başqadır da. Hələ bizim tənək tam yarpaqlamayıb. İstəyirəm, amma bunun dadı çıxsın da. Bunun dadı indi başqadır da. Bir var köhnə yarpaq olsun, bir var bu olsun. Ona görə bilirsiniz nə qərara gəldim. Qazanın altına düzəcəyim yarpaqlar balaca olsa da bunlardan düzəcəm. Bundan götürüm düzüm qazanın altına. Bir də ki dolmanın üstünə yarpaqla örtürəm mən. Yarpaqla örtəndə dolmanın rəngi daha gözəl olur, daha açıq rəngi olur. Yarpaqları yığım. Sizə də fikir olsun qızlar. Tam bu dolmanı hazırlaya bilmirsinizsə qazanın altına üstünə bu yarpaqlardan yığa bilərsiniz, dadı keçsin deyə. Təzə dolma dadısın. İndi keçələrinə bükəcəm, amma bu balacaları qazanın dediyim kimi altına, bir də ki dolmanın üstünə sərəcəm. Qəşəng təzə tənək dadı keçsin. Qızlar, bundan çəkdim kirpiklərimə. Nə pis kirpikləri loppa-loppa eləyir. Dənə bir uzun kirpiklər üçündür bu. Qarışıq kirpiklər üçün əsla. Pudram da qutarıb, gərək bacımın başını xarab edeyim, çıxaq bir şəhərə. Daha doğrusu 28-ə gedim pudra alım özümə. Ücə qutarıb da. Onun da konsileri qutarırdı. Mən pudra alaram, o da konsileri alar. Ayaqqabımı giyinirdim, bunları gördüm. Baxıram ki, yoldaşım pişiklər üçün yemək alıb. O gün də bir dənəsini verdi. Elə bildim, elə bir dənə alıb. Baxıram ki, yox, bunun şirinliyinə baxın. Belə 3 dənə alıb buraya qoyub, heç xəbərimiz də olmayıbdı. Bugün də evdən çıxmıram. Qız əməlli başlı yaz gəlib. Bütün ağaclar çiçəkləyib, daha doğrusu yarpaqlayıb, çiçəkləmişdi. Çox gözəl olub buralar. Neçə gündür çıxmıram, nə bilim 3-4 gündür mən evdən bayıra çıxmıram deyə. Ağaçlardan xəbərim yoxdur. Əməlli başlı yarpaqlayıb bir şey. İnan ki, gözüm könlüm açıldı yarpaqları görəndə. Qəşəngdilər. Mən boşuna yaz fəslini sevmirəm də. Sizə anormal bir şey deyim. Mənim anormallıq dərəcəm. Deməli, evdə bunları taxdım. İnansız taxdım. Heç bir dəqiqə keçmədi. İndi bunun nə soyuqluğu var ki, başladı biləyimi sızlatmağa. Bilmirəm, məndə bu qan dövranı yaxşı işləmir. Yoxsa nədir? Revmatizm azad yoxlatmışdım. Heç nə çıxmamışdı. Yəni, belə bir şey çıxmadı. Qan azlığı da çıxmadı. Normalın üstündə yox da normal aralıqda çıxdı qanımda. Amma ki, bunları taxanda biləklərim sızıldayır. Ona görə mən evdə belə qolbaq taxa bilmirəm. Bu arada sizə demədim, gedirəm diş həkiminə. Qapağım var, oynayır o. Nəsə altına qida qaçır. Dedim, bir gedim onu çıxartdırım. Nə olur olsun, daha bezmişəm o dişdən. Deyəsən mən acmışam. Çünki bu yarpaqları gördükcə deyirəm, nə yaxşı gec yarpaqlardır. Zəhərli olmasa bunlara dolma bitmək olardı. Yarpaq dövrüdür, beyin ancaq o barədə işləyir bu aralar. Qəşəngdilər. Gəldim diş həkiminə. 12-dən sonra demişdi, deyəsən biraz test atmışam. Amma olsun. Neçə vaxt gecikdirirdim. Qızlar, inanmazsınız. Mən diş həkimindən qorxmuram. Hətta özüm gəlirəm, hər səfərində də tək gəlirəm. Uşaqlıqdan da bu belədir. Bir adam var, qorxur. Yoldaşım məsəl üçün, mən onu zorla gətirirəm.
qorxuram demirik, prosto zorla gətirirəm. Amma mən hər dəfə özüm gəlirəm, öz istəyimlə. Sevirəm dişlərimi. Binaların üstündə abadlıq işləri apardılar. Kraska qoxusu gəldi. Nə yadıma düşdü? Əvvəl biz uşaq olanda ancaq hansı yerdə toy olacaqsa, oradan kraska emosiya hissi gələrdi. İndi bu qoxu gəldi, lap o günlər yadıma düşdü. Uşaq vaxtı uşaqlığımızın qədrini bilmirdik. Bizə adi bir şey kimi gəlirdi də. İndi adam o günlər üçün darıxır. Ha, qızlar dedim mi? Demədim, yox. Həkim yazıb sabah 12-də. Mən sadəcə 12 hissəsini görmüşəm. Beynim sadəcə özünə lazım olanı qəbul edib. Onda dedim sabah 3-dən sonra gələrəm. Gidib qapını döyürəm, baxıram başqa həkim də orada. Deyir sabah 12-də. Özünə yazmışam. Deyir sabah 12-dən sonra yazdım. Axı bəs mən sənə baxıram ki, doğrudan da sabah yazıbmış. Bu gün qaldı. İnci evdəydi bugün, ona görə çıxmışdım. İnşallah görək sabah yenə gələrəm. Düşürəm buradan azadlığa. 15 dəqiqəlik yoldur. Dedim elə yürüyüş olsun mənim üçün də, evdən çıxmışamsa elə yeriyim. Ağlıma gəlmişkən deyim sizə. Bir də görürsünüz sizə səs atıram. Prosto boş səs olur da, sadəcə yəqin ki xışıltı zad olur. Onda rəylərinizi belə yazı ilə cavab verə bilmirəm. Səs atıram, sonra o səsə də sizin yazdığınız suala cavab atıram. Yoxsa belə başqa cür o səs atmadan qəbul eləmir YouTube cavabı. Yazırsınız, görürəm ki bəs səs anlaşılmır, ya kiməsə sadəcə ürək qoysam bilin ki, ona görə yaza bilməmişəm yəni. Buralar nə gözəldir. Quşların səsindən adam valiyaf olur. Buradan keçək görək hara gedir bu yol. Darıxmışam bu səslər üçün. Belə bir şey gördüm amma bilmirəm nə üçündür. Bu qablar xoşuma gəlir, amma ki harada istifadə edəsən. Pol aparatı üçün başlıqlarda gətiriblər. İntihası qızlar, bunlar heç su çəkmir. Məndə elədir, yoxsa sizdə də elədir. Belə podnoslarda gətirmişdilər. Materialı qəşəng qalın idi. Bunu ilk dəfə idi görürdüm burada. Gördüyünüz kimi sol tərəfdəkilər var, çox qarışıqdır. Amma bu qəşəng görünürdü. Bu qabların qızlar böyüyü də var, amma dediyim kimi bunu harda istifadə edəsən. Qəşəngdir. Kalçuklara görə, yəni kalçukları buradan almaq daha münasib düşür. Bir də belə qaşıq qoymaq üçün silikon altlıq var idi. Qaşıq qoyursan, qapaq qoyursan, nəsə yemək pişirəndə. Baxın, şəklində yaxından göstərirəm ki, nə üçün olduğunu görəsiniz. 2 qat qatlayıblar, genişdir biraz. Ortadan qatlanıb deyən balaca görünür. Podnosların dəmir nazik materialda olanları da var, fikir verirsiniz. Aşağılarda var. Burada da rəngarəng qablar, qaşıqlıqlar. Belə təzə tava gətirmişdilər, nazik. Bunu da ilk dəfə idi görürdüm burada. Belə kosmetikalar var. İstəmə. Bir dənə də balaca cibi var belə. Belə rəngi də var. Qarası da var. Qarası daha yaxşıdır. Bir dikey yoxdur ona. Yaşıl da var. Bax gör hansı rəng xoşuna gəlir. Bir ara istəyirdim bu qablardan alım bir 6 dənə. Sonra baxdım ki, sanki defektləri var. Altında nə bilim qırığımı olanları gətiriblər. Yoxsa mənim bəxtimdən mən hansını əlimə aldım, o mu mənə elə gəldi. Yenə bir qız bürcü olaraq ən şux rəng məni çəkdi. Ən sarını, ən gözə girəni götürdüm. Amma qəşəngdir, sanki bahar gəlib. Rəngarəng, güllü qabları gətirib düzüblər. Bu da çox qəşəng görünür, solidli görünür. Əvvəllər vapşı qəşəngləri var idi, rəngarəng. Sonra bacım dedi ki, nə edirsən deyir, onu harda istifadə edəcəksən. Dedim, hə, düz deyirsən. Gəlmişəm bura, nə yaxşı da özümə spisok eləmişəm, yoxsa yadımdan çıxardı. Yadıma düşdü ki, kraska almağa gəlmişəm. Saçımın dibləri dimağa baxdı. Dedim, onun kraskasını da alım, salonda olur həmişə. Burada da mən istəyən nömrə qalmamışdı. Çox təəssüf ki, əlimdə 2 rəng var. Gərək elə onları qatışdırım, istifadə edeyim. Gəldim hoqqaya, burada da alacaqlarım var idi. Buz gəlib istəyirdim alım. Sonra soba üçün əlzəklər olur, silikon. Onlardan istəyirdim alım. Nə bilim, bir neçə istədiyim var idi. Spisok yazmışam, qızlar yadıma düşdükcə bir yazıram, yoxsa belə yadımda qalmır. Amma istədiklərimin heç birini tapa bilmədim, çox təəssüf ki. Neçə vaxt idi bu silikon qaşıqlardan axtarırdım. Düzdür, gərək çox yer də var, amma bilirəm də 1 manatdır qiyməti. 3 manata, 4 manata almağın yeri yoxdur. Çalışdım açıq rəngini alım, çünki deyirlər qara rəng olanda bir neçə dəfə emal edilmiş kalçuk olur. Ona görə çalışın açıq rəng alasınız. Amma olmadı rəngi deyə məcbur qarasını götürdüm.
bir anda necə dəyişdi. Üşüməyə başladım. Mənə də ki, bəhanə lazımdır da üşümək üçün. Qəşəngdir, amma gün batan kimi biraz da külək qalxdı. Bakıdakı küləksiz olmur da. Ona görə baxıram ki, soyuqdur. Həm də Hoqqada 1 manatlıq yerdə badvaldır ya mağazalar. Çox havasız da olur. Adam orada tərləyir istər-istəməz. Buralar da belə qəşəngdir. Yenə yürüyüş eləyim dedim. Yavaş-yavaş gedim buradan. Balacaya baxın. Maşın sürür. Bir ada gedim evə dedim. Mənə də yürüyüş olsun. Gəldim yenə öz məkanlarımıza. Dayı bıçaq itilir. Mən də bıçaqların cənnəsidir. Lobiyə baxın. Tovuz lobiyası 7.50. Lobiyaları heç yerində bu qədər hörmət görməmişdim. Buralarda əməlli başlı hörmətlidir. Yazıq kəndçi 50 qəpiyə satan da əvvəllər sevinirdi. Ən azından bizim vaxtımızda. İstəyirəm biraz meyvə götürüm uşaqlar üçün. Düz görə heç axşama da qərar verməmişəm. Nə pişirəcəm, nə yiyəcəm. Bir də ki o corablardan görüm varsa bir 2 dənə yenə inciyə götürüm. Dolma da pişirə bilərəm. Bəlkə 3 bacı pişirim axşama. Amma da xoş duyur. Heç kimdə ağız əymədən yeyər. Qəşəngdə biberlər var. Balaca. Elə dolma eləyərəm axşama. Hətta sütül də çıxıb bir dənəsi 1 manat 50 qəpik. Heç nə mən çıxanda qəşəng göyərti alım. Bir də ki 3 bacının malzemələrini alım. Axşamaca 3 bacı eləyim. Gəldim axır ki biraz pomidor aldım. Bizdə pomidor sevilmir dolmanın içərisində. Son vaxtlar qərara gəlmişəm ki, badımcan da sevilmirmiş. Biraz da badımcan götürdüm. Bir çox da biber götürdüm. Bu deyəsən 2.50 idi. Bu 3.50 idi ya da 4 idi. Bu da ki 2.50 idi ya da 2 manat idi. Dəqiq yadımda deyil. Biraz da meyvə götürdüm. Bu da 2 manat idi. Dolma için göyərti götürdüm. Bunlar da yine en qeyrətlisi yine kişmişdir. Həmişə o çox olur. Kişniş deyəndə nə evlənənlər var. Kişniş, nanə, bir də ki şüyüt. Bunu da bir damcı eləyirlər. İnci üçün bir dənə belə kosmetik də götürdüm. Orada da çəkmişdim sizin üçün. Qəşəngdir, çox minnoşdur. Balaca çantaların içine atmağı əladır. İçərisində də bir dənə belə balaca zibi var. Sevdim. Prosto mən tim paletim yerləşməz deyə özümə götürmədim, amma belə qəşəngdir. Axtardıqlarımın heç birini tapmadım, axtarmadığımı tapdım. Bunu da əvvəllər axtarırdım. Mən bundan olan qaşığımı qoymuşam. Tavanın içərisində buraları qaralıbdır. Qırmızı rəngdir məndəki. Altdan qaz vurub qaraldı. Bir dənə bundan götürdüm. Bunu da qızlar həmişə alanda çalışın qara rəngi almayasınız. Qara rəng deyir, qatışdırılmış kalçukların rəngi olur. Çalışın həmişə açıq rəng alasınız. Olmaz deyə məcbur qara rəng götürdüm. Buz qəlibi axtardım, yox idi. Soba əlcəyi axtardım, o da yox idi. Axtardıqlarım heç birini tapa bilmədim. 2 dənə də yenə belə corab götürdüm inci üçün. Kızlar çıxanda kofta geyindiyim kofta çoxdardır. Qolumun altına girir də kofta belə deyim. İstər-istəməz qolumun altı nəmləyir. Ya da ki bundandır. Axır vaxtlar bu elə bil ki vaxtımı keçib nəm olub. Yaxşı saxlamır məni. Əvvəl vururdum məsəl üçün 48 saat saxlayırdısa, indi hardasa bir 10 saat saxlayır. Belə deyim də gərək tez-tez təzələyəsən bunu. Düzdür gedəndə təzələdim, amma yenə də dedim kofta dardır. Qolumun altına girəcək. Bu qol altı 1 manatlıq yerdən almışdım. Bir qol altı bezlər. Koftanın üstünə yapışdırırsan iç tərəfdən. Belə bir şeydir. Yapışdırırsan, görürsüz, görünür yəqin ki. Ondan sonra koftanı geyinirsən əyninə. Bu nəmliyi bu çəkir də. Qəşəng nazikdir özdə bilinmir yəni. Yapışdırılsa bilinməyəsi idi. Nəysə yapışdırdım koftanın qolunun altının üstündə belə 3 dənə cızığı var. Kleyi o şəkildədir. Yəni o yerlərdən yapışır. Koftanı geyinməmiş, elə prosto yapışdırdım. Koftanı çevirəndə baxdım ki düşür. Kleyləri güclü deyil. Öz-özünə belə yapışıbdır. Fikir verin, belə yapışıb bir-birinə. Amma ki görünürmü kleyi? 3 dənə belə cızıqlı kleyi var. Alınmadı. Ona görə pükələklədim, atdım bura. 1 manatlıq yerdə satılır burada. Yəni
Almaq istəsəz almayın. Xeyrə şərə yaramır. Heç qoftanın qolunun altına yapışmadı. Nəinki tər çəksin. Axır sonra çıxartdım, üstdən qoydum, yapışdırdım. Yəni geyinəndən sonra çalışdım yapışdıram. Ona da baxdım ki, elə burası adamın qoluna prosto yapışır. Atdım belə. İnci gedir dırnaqlarını düzəltdirməyə. Dedim, get bir dənə öncəsi sonrası eləyək. Nə yaxşıdır. Çəkə-çəkə işığı yandırdım. Belə uzanıb. Baxın İnci. Parıltısı da var biraz. Gəlsin, yenisini də çəkərəm. Gedə bilərsən. Mən də burada başladım yeməyi hazırlamağa. Hələ ki, heç bir istirahət eləməmişəm. Gəldik, bir dənə yeməyimizi yedik. Yemək verdim evdəkilərə. Əti doğradım, yudum, su qoymuşam, suyu süzülsün. Burada həm telefon zaretka taxmışam, həm qoymuşam. Kinoya baxıram. Bacınız bilim kurgu sevir. Açmışam bir dənə Vahşi Torpaqlar filmi var. Nəsə TikTokda qarşıma çıxdı. Dedim ona baxım. Əti qoyum, çəkim qoyum pişməyə. Hər şeyi yavaş-yavaş gətirib qabağıma düzmüşəm. Sonra içini doldurum, qoyum tezcə pişsin, İnci getsin, gəlsin. Ondan sonra düzdür, bu gün yürüyüş eləmişəm, amma yenə də podruqam yazdı ki, yürüyüşə çıxaq. Dedim, çıxaq, eybi yoxdur. Nə qədər yürüyüş, o qədər yaxşı. Bunları indi tez həll eləyim, biraz dincələrəm. Ayaqlarımı uzadaram biraz oturub. Ayaqlarım dincəlsin, sonra çıxaram. Evə gəlməmişdən qabaq baxdım. 1 saat 30 dəqiqə idi ki, mən piyada yeriyirdim. Dolmaları hazırladım. Niyə belə çəkir bu? Dolmaları hazırladım. Həmişə bizdə ən çox badımcan olurdu. Axır vaxtlar baxıram ki, uşaqlar daha çox bibəri xoşlayır. İnci də bir biber, bir badımcan istəyir. Yoldaşım da istəyəndə bir biber, bir badımcan istəyir. Oğlum ümumiyyətlə biber xoşlayır. İçinin əti çox olur deyə. Soruşdum, hansını xoşlayırsan? Hələ balaca idi. Dedi, iç hansının içində ət çox olur, onu xoşlayıram. Üzünü çıxardıb elə yeyirdi. Axır vaxtlar ücə keçib lap qabığını soyandan sonra biberlərin içində yeyir. Nəysə, hazırladım, qoydum qızlar. Qoymuşam telefonu belə, vloga baxıram. Səndimə işıq sönüb. Mən də megabaytla baxırmışam. Hava da yaman çox pis, dəhşətli külək qalxdı. Fikirləşirdik ki, İnci getsin, gəlsin, yürüyüşə çıxarıq. O da ki, bilmirəm, çıxa biləcəyik, ya çıxa bilməyəcəyik havanın gedişatına görə. Qoyun bunu pişsin. Yaxşı oldu, bərbaşdan qoydum. Tezcə hazır oldu yəni. Buraları da sildim, təmizlədim. Yeməyə qoymamış. Dedim, bir təmiz olsun. Sonra hələ heç... Ay, bu ağır olub. Hələ heç salfetkanın izləri qurumayıbdı. Bu da pişsin qəşək. Всё. Axşama heç bir işim qalmadı. Hə, qablar var. Bir əl yudum bunları. Götürdüm. İçərisi yenə dolubdu. Yenə məni gözləyir. Onları da yuyum. İnşallah işıq da yanar. Bilmirəm. Axır vaxtlar elə bir rayon olub Bakı. Bir damcı külə yatsan kimi işıqlar sönür. Dedim onları da yuyum, təmizləyim. Heç bir işim qalmasın. Bilmirəm küləyin səsini eşidirsinizmi? Dəhşətli külək var. Soyuqdur. Qəşəkdir, mal uçsun süd rəngi. Qəşək rəngdir. Gələn səfər mən də bu rəngi gətirəcəm. Bir rəngdir ki, 2 rəngdir. Bir uc ağdır. Əlim nədir, Vaqifə yemək verdim. Dayanıram, ucları düşməyir. Qəşəkdir. Qəşəkdirmi, büşsən. Qısar yürüyüş paltarında geyindim. İstədim sizə də çəkim, amma işıq yanmır deyə biraz qaranlıq düşür, tünd düşür rəngi də. Nəysə, geyindim. Küləyə də baxmırıq, gedirik yürüyüşə. Biz yenə çıxmışıq yürüyüşə. Torpaq da satılır, ay Gülnar. Gəldik yürüyüşdən, baxıram ki, vlogun axırını gətirməmişəm. Hələlik xanımlar, bugünlük məndən bu qədər olsun. İnşallah sevərək, bəyənərək izlədiniz. Bəyəndinizsə videonu bəyənməyi, abunə olmadan izləyən xanımlar, abunə deyilsinizsə, abunə olsa sevinərəm. Bir dənə də çiçəkdən, böcəkdən nəsə qoymağı unutmayın, bacıya dəstək olmaq üçün. Hələlik sağ olun, sağlıqla qalın, Allaha əmanət olun.